İnklüziv təhsil uşaqların müstəqil bir fərd olduğunu və təhsil zamanı onların hər birinin öz ehtiyacları olduğunu qəbul edən metodologiyaları inkişaf etdirməyə yönəlib. Sağlamlıq imkanları məhdud uşaqların təhsil və tərbiyəsi orta ümumi təhsil məktəblərində də diqqət mərkəzindədir. Xüsusi qayğıya ehtiyacı olan bu uşaqların normal vətəndaş və şəxsiyyət kimi formalaşmasında elmin, təhsilin və tərbiyənin rolu böyükdür. Psixoloq Vüsalə Əmiraslanova inklüziv təhsilin əhəmiyyəti barədə fikirlərini izləyicilərimizlə bölüşərək qeyd etdi ki, hər şey uşaqlıqdan başlayır və vacibdir ki, erkən yaşlardan heç bir uşaq özünü cəmiyyətdən kənarda hiss etməsin. Heç kim onun başqalarından pis olduğunu düşünməsin. Son günlər hər kəsin maraq dairəsi olan inklüziv təhsil haqqında danışmaq istəyirəm. İnklüziv təhsil nədir? İnklüziv təhsildə kimlər təhsil ala bilər? İnklüziv təhsil sağlam uşaqlarla xüsusi qayğıya ehtiyacı olan uşaqların birgə təhsil almasıdır. İnklüziv təhsil hər bir ailə üçün vacib olan təhsil növlərindən biridir. Çünki hər bir ailədə həm sağlam, həm xüsusi qayğıya ehtiyacı olan uşaqlarımız ola bilər. Bəs bunlar kimdir? Xüsusi qayğıya ehtiyacı olan uşaqlar hansı qrupa aiddir? Bunlar autizmlər, bunlar Down sindromlu uşaqlar, əqli inkişaf geriliyi olan uşaqlar, uşaq serebral iflici olan uşaqlar, hansı ki bunlar gözlə görüləcək dərəcədə yəni problemli uşaqlardır. Əlbəttə ki, onlar da özləri dərəcələrinə görə fərqlənirlər və elə uşaqlar var ki, hətta balaca yaşlarından onlarda bu sindromlar aşkarlanır və onları təhsilə cəlb eləmək daha asan da olur. Bəzən valideynlər sual verirlər ki, mən öz övladımın inklüziv təhsilə verməliyəmmi öz övladımı və yaxud da övladımı inklüziv təhsilə verərəmsə, gələcəkdə hansı itkilərim ola bilər, övladıma hər hansı bir ad qoşularmı və yaxud da övladımda hər hansı bir mənfi düşüncə gələcəkdə yaranarmı? Əlbəttə ki, hər bir valideyn öz övladına diqqətlə yanaşmalıdır və bir yaşına qədər onun inkişafında hansı dəyişikliyin olduğunu görməlidir. Əgər bir uşaqda normal gedən inkişaf yoxdursa, yəni normallara uyğun gələn inkişafı yoxdursa, mütləq nevroloji, psixoloji yanaşma verilməlidir. Əgər hər hansı bir psixoloji problemi varsa, və yaxud da nevroloji bir problemi varsa, vaxtında onun üzərinə düşərək övladımızı elə bir təhsil növünə çatdıra bilərik ki, orada artıq inklüziv təhsildən söhbət belə gedə bilməz. Amma əlbəttə gecikmiş yəni sindrom işləmələri və yaxud da valideynin öz övladına qeyri yəni diqqətsiz yanaşması, diqqətlə yanaşmaması və yaxud da ailə daxili problemlərin uşaqlarda yansıtdığı bir problemlər bu bizim uşaqlarımızın inklüziv təhsildə gələcəkdə oxumasına gətirib çıxar. Əlbəttə ki, ən çox bu son dövrlər insanları narahat edən sindromlardan biri autizm sindromudur ki, hansı ki, bəzən valideynlər düşünür ki, bəlkə də bir yaşına qədər biz bunu müşahidə etmirik, sonradan artıq bu aktual olmağa başlayır. Müxtəlif səbəblərdən yarana bilir və yaranması həqiqətən də bizə də məlum olmayan bir səbəblərdən autizm sindromlu övladlarımız ola bilir. Belə uşaqları əlbəttə ki, vaxtında psixoloji, pedagoji, psixopedagoji və loqopedik dərslərə əgər biz gətirə isə övladımızda güclü irəliləmə hiss edərik və inklüziv təhsildə onların təhsil alması belə çətinləşməyə bilər və yaxud da ki, onlar heç inklüziv təhsilə belə cəlb olunmaya bilirlər. Bəzən bir sinifdə bir neçə inklüziv təhsil alan uşaqlarımız olur ki, bu da digər valideynlərə çox narahatlıq gətirir və düşünürlər ki, əgər mənim övladım inklüziv təhsildə təhsil alan uşaqla birlikdə oxuyursa, yəqin ki, onun dərsində də problemlər olacaq, diqqət əksikliyi olacaq və yaxud da o uşağa fərqli diqqət olacaq, dərsdə səs salacaq və mənim övladım dərs oxuya bilməyəcək. Amma biz son dövrlər artıq müasir dövrdə, inkişaf edən bir dövrdə görürük ki, o uşaqların da inklüziv təhsildə təhsil alan uşaqların da bizim qayğımıza, diqqətimizə ehtiyacı var və biz öz övladlarımızı elə böyütməliyik ki, onlar həmin o təhsildə alan, yəni o inklüziv təhsil alan uşaqlara daha diqqətli, daha sevgi dolu yanaşsınlar və onlara sevgini öyrətməliyik ki, o övladlarımıza da yəni oxumaq həvəs yaratsınlar övladlarımızda. Və hər zaman mən inklüziv təhsil alan övladlarımızın valideynlərinə məsləhət görürəm ki, heç vaxt öz övladınızdan utanmayın. Fərqli təhsil aldığına görə, fərqli uşaqlarla birlikdə oturduğuna görə sıxılmayın. Öz övladınızı başqa övladlarla müqayisə etməyin. Onlardan utanıb gizlətməyin, evdə saxlamayın. Əslində inklüziv təhsildə təhsil alan uşaqların əksəriyyətinin uşaqlığı çox çətin keçdiyinə görə təhsildən geri qalmalı
travmalar onlarda daha çox görsənir. Çünki onlar uşaq vaxtında kommunikasiya problemləri olub, sosiallaşma problemləri olub və ona görə də onlar özlərini istədiyi kimi cəmiyyətə göstərə bilmirlər. Və inklüziv təhsilin əsas xüsusiyyətlərindən biri odur ki, sinif strategiyalarından istifadə edən pedaqoji kadrlar onlara yardım edir ki, uşaqlarla adaptasiya olsunlar və digər uşaqların da onlara yardım etməsinə yardım edirlər. Son dövrlər inklüziv təhsil daha çox interaktiv oyunlar üzərində keçirilir və son dövrlər təhsildə bu təlim xüsusiyyətinin olması, interaktiv təlimin olması bu uşaqların da digər uşaqlara qaynayıb qarışmasına yardım edir. Digər uşaqlardan fərqləri nə olur inklüziv təhsildə oxuyan uşaqların? Mən hər zaman bildirirəm ki, onların riyazi qabiliyyətləri, dil qabiliyyətləri çox yüksək olur, amma müəyyən fənlərdə çox geri qalmaqları olur. Buna görə də onların dərslərində daha müəllimlərin humanist yanaşması olur, müəllimin xüsusi taktikası olur, əlavə müəllimlər sinifə cəlb olunur ki, bu da onlara yardım xarakterlidir. Və sinif şurasının, məktəb şurasının əsas işindən biri də inklüziv təhsildə təhsil alan uşaqların valideynləri ilə işdir. Çünki onlarda həvəssizlik yaranarsa, övladlarını sona qədər təhsil almalarına icazə vermirlər və beləliklə də onların gələcəkdə cəmiyyət üçün yararlı vətəndaş olmasına mane olurlar. Düşünürəm ki, hər bir valideyn öz övladını olduğu kimi qəbul etməli, onu xəstə yox, sadəcə fərqli bir övlad kimi, fərqli bir fərd kimi qəbul etməyə bacarmalıdır.